Koç məqsədlərinə doğru irəliləyiş var. Amma içindəki motivasiyanı yenidən düşün. Öz yolunu dəqiqləşdir. Məsləhət tələsik qərar vermə. Buğa münasibətlərdə balans önəmlidir. Qarşılıqlı anlayış üçün səmimi ol. Məsəl haqqını sakitliklə müdafiə et. Əkizlər iş və məsuliyyət çoxalır. Əsas prioritetləri seç. Məsləhət gündəlik rejim qur. Xərçəng hisslər dərinləşir. Yaradıcı işlər ruhunu sakitləşdirəcək. Məsləhət sevdiklərinlə vaxt keçirt. Şir ailə və ev mövzuları gündəmdədir. Keçmişlə bağlı məsələləri bağla. Məsləhət ev enerjini təmizlə. Qız zehni fəaliyyət güclənir. Yaz, öyrən, paylaş. Məsləhət düşüncələrini gizlətmə. Tərəzi pul məsələlərinə diqqət et. Gözlənilməz xərclər mümkündür. Əqrəb yeni başlanğıclar dövrüdür, özünü yenilə. Məsləhət qorxmadan dəyiş. Oxatan sakitlik və tənhalıq faydalıdır. Ruhunu dinlə. Məsləhət geri çəkilib düşün. Oğlaq yeni əlaqələr və dostluqlar yaranır. Sosial çevrə genişlənir. Məsləhət əlaqələri dəyərləndir. Dolça karyerada dönüş ola bilər. İmkanları dəyərləndir. Məsləhət öz ideyanı müdafiə et. Balıq yeni üfüqlər açılır. Ruhani və ya təhsil yönündə uğur. Məsləhət daxili səsinə inan.